Gələcəkdə COVID-19 virusunun tam məhv edilməsində peyvəndlərlə yanaşı antiviral dərmanlardan da istifadə edilə bilər. Son günlərdə bu istiqamətdə önəmli nəticələr əldə edilən bir tədqiqat da aparılıb. Koronavirus ilə mübarizədə peyvəndlərin insan orqanizmində funksiyası tam fərqlidir. Antiviral dediyimiz dərmanlar isə COVID-19 xəstəliyində peyvəndlər qədər önəmli olan vasitələrdən hesab edilə bilər. Bu vasitələr virusu öldürən və ya yoluxmadan sonra onun çoxalmasının qarşısını alan farmakoloji dərmanlardır. Almanya-Azərbaycan radioloji və neyroradioloji cəmiyyətinin sədri Köln Universiteti Klinikasının şöbə müdürü, tibb elmləri doktoru Nuran Abdullayev bizə bu yeni tədqiqat barədə ətraflı məlumat verdi. Əslində, keçən ilin dekabr ayında artıq bu tədqiqatların nəticələri elmi ədəbiyyata daxil olmasa da biz alimlər ümumiyyətlə bilirdik belə bir şeyin olduğundan. Amma ilmi ədəbiyyata daxil olması vacib idi, çünki ilmi tədqiqatın metodik hissəsinə baxmaq lazım idi ki, nədən hazırlanıb və nə cür ediblər. Artıq bu günlərdən bizə bu ilmi tədqiqat məlumdur və bu dünyanın ən nüfuzlu jurnallarından olan, ilmi jurnallarından olan Science jurnalında dərc edilmişdi. Və təbii ki, bu tədqiqatda da bu göstərilməlidir ki, bu nə qədər effektivdir. Bunu da heyvanlar üzərində aparıblar və tədqiqatın qısa özətini mən sizə çatdırım ki, bundan ibarətdir ki, həmin burun spreylərini 2 dəfə istifadədən sonra burun spreyi almış heyvanları COVID-19 xəstəliyi, yəni virusunu yoluxmuş heyvanlarla bircə bir otaqda otuzdururlar. Və eyni otağa, eyni zamanda bu burun spreyini almayan heyvanları da daxil edirlər. Və müəyyən zaman fasiləsindən sonra, kifayət qədər yəni gözləyirlər, ondan sonra artıq həmin heyvanları bir neçə gün sonra da COVID-19-a yoluxması, yəni daha doğrusu xəstəliyin koronavirusa yoluxması yoxlanılır. Və görülür ki, digər heyvanlar, hansı ki, burun spreyi almamışlar, onlar virusa yoluxublar. Digər qrupda olan heyvanlarda isə, hansı ki, burun spreyi istifadə olunmuşdur, 100% nəticə ilə virustan qorunma müşahidə edilmişdir. Və bugünkü gün artıq insanlarda bu birləşməni, hansı şəkildə istifadəsi ilə əlaqədar olaraq da tədqiqatlar başlayıbdır. Amma bu o demək deyil ki, insanlarımız indi aptiklərə axışıb lipopeptid birləşməsi olan burun spreylərini soruşmalı və yaxud da bütün burun spreylərindən istifadə etməlidirlər. Xeyr, pandemiya bitdikdən sonra da olacaq. Bizim peyvəndləmədən məqsədimiz pandemiyaya qalib gəlməkdir. Tibb elmləri doktoru bildirdi ki, dünya üçün sosial və iqtisadi problemə çevrilən COVID-19 virusunun mutasiyaya uğraması bizə onu göstərir ki, virus üzərində qələbə vaksinasiyasız mümkün deyil. Elə ona görə də peyvəndlərin istehsalı və tətbiqinə icazəsi dünyada sürətlə gedir. Bütün bu tədqiqatlar da pandemiyanın aradan qaldırılması üçün çox vacib şərtlərdən biridir. Almaniyada hazırda vaksinasiya strategiyası nümunəvi olsa da, orada da peyvəndlərin təminatı ilə bağlı çatışmazlıqlar var. Hər kəs bilməlidir ki, ümumiyyətlə effektivliyi 60-50%-dən yuxarı olan vaksinləri tətbiqində heç bir problem olmalı deyil. Onlar müəyyən zaman çərçivəsində mütləq olaraq hər kəsi qoruyacaqdır və bu da pandemiya qalib gəlməkdir. Və hər kəs bilir ki, Azərbaycanda 10 milyonluq bizdə pandemiya qalib gəlmək, Almaniyada pandemiyaya qalib gəlməkdən minimum 8 dəfə asandı. Minimum. Və ona görə də bizim insanlarımız elmin dediyinə əsaslanıb və o yolu getsələr, bilsinlər ki, 8 dəfə də tez Almaniyadan pandemiyanı bitirmiş olub normal həyatlarına qayıda bilər. Pandemiya bitdikdən, antiviral spreylərin insan orqanizmində tətbiqi sübut edildikdən sonra onların istifadəsi profilaktik olaraq virustan qorunmağa bizə kömək edəcək. 24 saata qədər effektivliyi olan spreylər sonrakı dövrdə virusa yoluxanların sayını kəskin azalda bilər. Bu isə elmin daha bir uğurunun başlanğıcı hesab ediləcək. Xatirə Sərdar qızı, Real Televiziyasının Avropa Bürosu.